Böyük Britaniya Kraliçası 2. Elizabeth'in ölümündən sonra kral ailəsinin üzvləri mərhumla şəxsən vidalaşmaq üçün Balmoral'a uçublar. Bununla belə şəhzadə Harry'nin vida mərasimində olması çox da gözlənilmirdi. Lakin onun həyat yoldaşı Meghan Markle'dan ümumiyyətlə gəlməməyi xahiş ediblər. Kraliça 2. Elizabeth'in səhhətinin pisləşməsilə bağlı məlumatlardan sonra yaxın qohumları onunla vidalaşmaq üçün Balmoral'a gəlməyə başlayıblar. Ancaq Şotlandiyada olanlar Kraliça ilə sağkən vidalaşa biliblər, oğlu Charles və bacısı Anna. The Sun xəbər verir ki, şəhzadə Harry Kraliçanın vəziyyətini öyrənəndə həyat yoldaşı ilə dərhal Balmoral'a getmək qərarına gəlib. Lakin atası xüsusi xahişlə ona zəng edib. Charles şahzadə Harry'yə Meghan Markle'ı özü ilə aparmamağı tövsiyə edib. Charles Harry'yə Meghan'ın belə çox kədərli bir zamanda Balmoral'da olmasının səhv və ya yersiz olduğunu söyləyib deyə The Sun'a danışan gizli mənbə deyib. Məlum olub ki, şəhzadənin özünü də vida mərasiminə gəlməsi çox gözlənilmirdi. Çünki Harry'yə kral ailəsinin digər üzvləri şəhzadələr William, Edward və Andrew ilə birlikdə Şotlandiyaya gedən kral hərbi hava qüvvələrinə məxsus BBS təyyarəsinə minməsinə razılıq verilməyib. Şəhzadə Harry başqa bir təyyarə axtarmağa məcbur olub və kraliçanın ölümündən sonra Balmoral'a uça bilib. Mərhum kraliça 2. Elizabeth'in oğlu 3. Charles Santiago'un onun da rəsmi olaraq Böyük Britaniyanın kralı elan edilib. Hürriyet TV Britaniya mediasına istinadla xəbər verir ki, yeni baş nazir Elizabeth Truss'ın maliyyə, xarici və daxili işlər nazirlərinin də daxil olduğu 700 nəfərlik varislik şurasının iclası Londonda yerləşən St. James Sarayında yerli vaxtla saat 10:00-da başlayıb. Mərasim iki hissədən ibarətdir. Əvvəlcə məxvi şuranın üzvləri varisin iştirakı olmadan bir araya gələrək 3. Charles'ın taxta çıxdığını elan edib. Mərasimin ikinci hissəsində yeni kral şuraya qatılaraq onun iclasına rəhbərlik edəcək. 3 əsrlik ənənəyə görə monarx əvvəlcə Şotlandiya kilsəsini, sonra isə parlamentin iclasında İngiltərə kilsəsini müdafiə edəcəyi ilə bağlı and içəcək. Daha sonra monarxın qəbul edilməsi ilə əlaqədar kraliçanın ölümündən sonra yarıya qədər endirilən bayraqlar qaldırılacaq. Hyde Park meydanında 41 yaylım atəşi açılacaq. Bir saat sonra 3. Charles'ın taxta çıxması şəhərdə elan ediləcək və 62 yaylım atəşindən ibarət artilleriya salamı veriləcək. Bir sutka sonra isə bu xəbər Şotlandiya, Uelsa və Şimali İrlandiyada da elan olunacaq. Əziz izləyicilər, ən son xəbərlərdən xəbərdar olmaq üçün və daha çox insana çatması üçün videomuzu bəyənib kanalımıza abunə olub bildiriş zəngrovuna tıklamağınızı xahiş edirik.